Salam. Gəlin növbəti məsələmizə baxaq. Əli Muraddan 8 yaş böyükdür. Əli, bir də Murad. Əgər Muradın yaşı A isə, Əlinin yaşı A plus 8-dir. Əlinin 4 il sonraki yaşı, yəni Əlinin yaşı artdı. Üstəki 4 oldu A plus 12. Muradın 3 il əvvəlki yaşının, yəni A minus 3-ün. 2 mislindən, yəni bunu vururam 2-yə. 5 vahid çoxdur. Üstə gəlirəm 5. Deməli, bu ifadələr bir-birinə bərabər olmalıdır. Yazıram onda. A üstə gəl 12 bərabərdir. Bu mötərizəni açıram. 2A çıx 6 üstə gəl 5. İndi A-nı keçirəm 2A-nın yanına. 2A-dan açıram. Qalır A bərabərdir. Bu mənfi 6, bu da müsbət 5. Burada qalır mənfi 1. Onu da keçirəm 12-nin yanına. Olur 12 plus 1, o da olur 13. Deməli, 13-dən biz Muradın yaşını işarə eləmişdik. Bizdən isə Əlinin yaşını soruşur. Əlinin yaşı, deməli, olur 13, üstə gələk 8, bərabərdir 21. Deməli, cavabımız olur D. İndi baxaq növbəti məsələmizə. Aytən bacısından 6 yaş böyükdür. Deməli, yazıram Aytən, bir də bacısı. Deməli, bacısının əgər x yaşı varsa, Aytən ondan böyük olduğuna görə x plus 6 yaşı var. Əgər Aytən 4 il əvvəl, bacısı isə 2 il əvvəl doğulmuş olsaydı, indi burada deyir doğulmuş olsaydı. Aytən 4 il əvvəl doğulmuş olsaydı, yaşı çoxalacaqdı. Necə? Məsəl üçün, bir uşaq tutaq ki, indi doğulub, 2020-ci ildə, bunun hələ bir yaşı indi olur. Amma 4 il əvvəl doğulmuş olsa, yaşı 4 olacaqdı. Deməli, onda Aytənin yaşı artacaq. Plus 4 yazacaq burada. 4 il əvvəl doğulmuş olsaydı, bacısı isə 2 il əvvəl doğulmuş olsaydı, bacısının da yaşını artıracaq. Plus 2. Onların yaş fərqi neçə olardı? Belə olsa yaş fərqi neçə olardı? Hal-hazırda bunların yaş fərqi 6-dır. Onda bunu bilmək üçün Aytənin yaşını göstərən ifadədən, yəni x plus 10-la x plus 2-ni çıxmalıyıq. X üstə gəl 10, çıxılsın x plus 2, x-lər gedir, 10-dan çıxırıq 2, qalır 8. Deməli, əgər belə olmuş olsaydı, biri 4 il əvvəl, biri 2 il əvvəl doğulmuş olsaydı, yaş fərqləri 8 olardı. Bu məsələni də oxuyaq. Burada deyir ki, Kənan Fəqandan 2 yaş böyükdür. Deməli, Kənan, bir də Fəqan. Kənan böyükdür. Əgər bunun yaşı x-dirsə, bunun yaşı x üstə gəl 2-dir. Əgər Kənan 2 il əvvəl, yenə də gedir, 2 il əvvəl doğulsaydı, bunun yaşı 2 vahid çox olardı. Fəqan isə 3 il sonra, deməli, Fəqanın yaşı 3 il sonra doğulanda, Fəqanın yaşı azalacaq. X minus 3 olsaydı, onların yaşları cəm 37 olardı. Fəqanın neçə yaşı var? Onu biz bu ifadəni sadələşdirək. X üstə gəl 4-dür. Yaşları cəmləyəndə topluyuruq. Yəni, X üstə gəl 4, üstə gəl 2, çıx 3, bərabər də 37. Baxırıq burada. X ilə X, 2, bərabər də 4-dən 3 çıxdıq, qaldı 1. 1-i də keçiddi 37-nin yanına. Oldu 37, çıx 1. Qaldı 36. X bərabər 18. Bizdən nə soruşur? Fəqanın neçə yaşı var? Deməli, Fəqanın 18 yaşı var. Cavabımız olur B variantı. İndi baxaq 121 nömrəli məsələyə. Ananın yaşı, oğlunun yaşının 6 mislidir. Ana, bir də oğul. Əgər oğlun yaşı x-dirsə, ananın yaşı 6x-dir. Ana 1 il sonra, oğul 2 il əvvəl doğulsaydı, 1 il sonra doğulsaydı, o deməkdir ki, ananın yaşı az olardı. Minus 1. Oğul 2 il əvvəl doğulsaydı, onda onun yaşı artmış olardı. Plus 2 olardı. Doğulsaydı, ananın yaşı, oğlunun yaşının 5 misli olardı. Onda bu ifadə, yəni 6x çıx 1 ifadəsi bərabər olardı. 5 vurulsun x plus 2-yə. İndi bu tənliyi həll edirik. 6x minus 1 bərabərdir. 5x plus 10. Bunu keçiririk bura. Qalır x bərabərdir. Bir də keçiririk bura. 11. Bizdən soruşur ananın neçə yaşı var?
Deməli, ananın yaşı 6 vurulsun 11 bərabər 66-dır. Deməli, cavabımız olacaq Y variantı. 1 çıxmır o, çünki o şərtdə deyilir. Əvvəlcədən bizə deyir ki, ananın yaşı oğlunun yaşının 6 mislidir. Ona görə də 6-ya vururuq. Bu məsələdə isə deyir ki, Emin'in yaşı Fuadın yaşının 4 mislidir. Eyni tipdə məsələlərdir. Emin, bu da Fuad. Emin'in yaşı Fuadın yaşının 4 mislidir. Yəni, Fuadın yaşı eynidirsə, Emin'in yaşı 4 vurağı eynidir. Fuad 2 il əvvəl anadan olmuş olsaydı, onda yaşı artacaqdı, plus 2. Anadan olmuş olsaydı, Emin'in yaşı, ay bağışlayayım, Fuad 2 il əvvəl anadan olmuş olsaydı, Fuad plus 2 olsaydı, Emin'in yaşı Fuadın yaşının 3 misli olacaq. Emin'in bugünkü yaşı neçədir? Bunda yazırıq 4N bərabərdir. Fuadın yaşı, yəni N plus 2 vurulsun 3. Buradan aldıq 4N bərabərdir. 3N plus 6. Buradan aldıq ki, N bərabərdir 6-ya. N ilə kimin yaşını işarə etmişdik? Fuadın. Bizdən Emin'in bugünkü yaşını soruşur. Deməli, o da olur 6 vurulsun 4. Çünki N-i 6 tapdıq. Və cavabımız olur 24. Bu da olur C variantı. Deməli, bu da eyni tip məsələdir. Burada deyir ki, bacının 22, qardaşın 16 yaşı var. Bacı, bir də qardaş. Bacının var 22 yaşı, qardaşın var 16 yaşı. Bacı 2 il əvvəl doğulsaydı, yaşı üstə gələk ki, bərabər 24 olardı. Qardaş 2 il sonra anadan olsaydı, qardaşın yaşı azalardı. Onlardan isə 14 olsaydı, onlar arasındakı yaş fərqi neçə olardı? 24-dən çıxırıb 14-ün qalır 10. Deməli, cavabımız olur C variantı.